Ordumuzun fədakarlığı və qələbə əzmi var, amma müasir dövrdə hərbi texnikanın da böyük əhəmiyyəti var. Prezident İlham Əliyev Mingəçevirdə çıxışı zamanı Azərbaycan ordusunun təchiz olunduğu silah, sursat və hərbi texnikadan danışıb. Ali Başkomandan Müdafiə Sənayemiz Nazirliyinin xətti ilə mindən çox hərbi təyinatlı hərbi silah sursatın istehsal olunduğunu xüsusi olaraq vurgulayıb. Və burada bir stat var, Günay, onu istəyirəm ki oxuyum. Biz onlarla ölkəyə hərbi məhsul ixrac edirik. Heç 15 il bundan əvvəl bu haqda fikirləşmək də əbəs idi. Onu kimsə desəydi, bəlkə də inanmazlar. Amma bu reallıqdır. Reallığı biz yaradırıq öz əllərimizlə, öz gücümüzlə və öz iradəmizlə. Günay, əslində bu çox qürur vericidir ki, Azərbaycan müdafiə sənayesinin artıq istehsal etdiyi çox güclü silahlar var və istəyərdim ki, indi onlardan bir neçəsinə birlikdə tamaşaçılarımızla birlikdə nəzər salaq, düşünürəm ki, hər kəsə maraqlı olacaq. Başlayaq İstiqlal milli atıcı silahından. Azərbaycanın ilk milli atıcı silahıdır. 2008-ci ildə istehsal edilib. Bu silahdan Azərbaycan, Türkiyə, Pakistan və İordaniya dövlətlərində istifadə edirlər. Yüksək güllə enerjisi, ölçüləri, çəkisi və bir çox göstəricilərinə görə adi snayper tüfənglərini əhəmiyyətli dərəcədə geridə qoyur İstiqlal. İstiqlal tüfənginin hazırda çəkisi 20 kilograma bərabərdir, amma əvvəl daha ağır idi, 33 kilograma idi. Uzunluğu isə 2 metrdir. Hədəfi məhv etmə məsafəsi 3000 metr olan İstiqlal, deməli 2000 metr uzaqlıqda yerləşən beton hasarı dəlib keçə bilir. 5 patron yerləşir İstiqlal tüfənginə. Çox güclü tüfənglərimizdən biridir, Azərbaycanın qürurudur deyərdik. İkinci silahımız mübariz snayper tüfəngidir. Adından göründüyü kimi mübariz snayper tüfəngi bizim milli qəhrəmanımız Mübariz İbrahimovun adına, şərəfinə belə adlandırılıb. İstehsal tarixi 2012-ci ildir. İstifadə edən ölkələr Azərbaycan, Türkiyə, Pakistan, İordaniyadır. Bu da çox güclü bir tüfəngdir, mübariz snayper tüfəngi. Bu silah deməli, sınaqlar zamanı milli silahımız üzərində xeyli təkmilləşdirmələr aparılıb və ən əsas vacib bunun xüsusiyyətlərindən biri ondan ibarətdir ki, düşmən hədəflərinə tək və dəqiq atəşin açılması üçün nəzərdə tutulub, çəkisi isə 16 kilogramdır. Yalquzaq snayper tüfəngi daha bir tüfəngimizdir. Bu da doğrudan da çox gözəl cəhbə bölgəsində istifadə olunan tüfənglərdən biridir. İstehsal tarixi 2012-ci ildir. Atış məsafəsi 1000 metrdir. Darağın tutumu isə 10 patrondur. Və NATO standartlarına cavab verən bir silahdır. Bu da Azərbaycanın qürurudur. Və Gürzə 2 taktiki kəşfiyyat milli patrol maşını. Bu da çox, yəni, iti gedən və çox maniyələri aşa bilən bir maşındır. Uzunluğu 5,2 metr, eni 1,6 metrdir, hündürlüyü 2,1 metrdir. Gürzə 2 avtomobilində quraşdırılan 7,62 mm-lik polimiyotla dəqiqədə 800 atəş açmaq olur və 1500 metrdə hədəfi nişan almaq mümkündür. Və sonuncu, bugünə sizə təqdim etmək istədiyimiz sonuncu silahımız, daha doğrusu hərbi texnikamız Tufan minaya davamlı milli zirehli maşın. Yəni, minaya davamlı maşınlarımızın olması çox önəmlidir. Çünki hazırda cəbhə bölgəsində çox yerlərdə minalar yerləşdirilib və əskərlərimizi qorumaq üçün Tufan maşınının çox önəmli rolu var. Təqdimat ili 2017-ci ildir, yeni istehsalda. Ağırlığı 12,3 tondur. Daşımaq imkanı da kifayət qədər güclüdür. 3 ton yük daşıyır, 10 nəfər isə şəxsi heyəti daşıya bilir. Şosedə sürəti 85 kilometrdir. Bir də onu da qeyd etmək istəyərdim ki, tufanla bağlı maraqlı bir məlumat da var ki, 65 cm dərinlikdəki xəndəkləri və 1,2 metr su maneələrini rahatlıqla keçə bilir. Bu qədər. Düşünürəm ki, bu bizim texnikalarımız barədə, məktəblərimizdə də, hərbi dərslərdə gənclərimizə, ümumiyyətlə, bizim məktəblərimizə kifayət qədər məlumatlar verilməlidir.